Salam, yenidir mən Vüqar İmanov. Salamatı bu növbət bilakşında hamınızı salamlayıram. Bugünkü mövzumuz paltar düşən satıcılar haqqındadır. Əgər siz satıcı olmaq istəyirsinizsə, müştərilərinizi nəzakətli bir şəkildə mağazanıza dəvət etməlisiniz. Gəl ay müştəri, qızıldandı dişləri, sallanır m***ləri. Gəl, yeni kampaniyamız başladı. 100% indirim, 200% indirim. Malım Türk, varı da qalın Türk. Köynəkləri mindilər, hamısı geyinirlər. Gəl ay müştəri, ucuz köynələrdən qalmadı. Salam əşim, ucuzlu köynələrin göy rəngi var qardaş. Buyur, ağzında deyirəm, qalmadı. Gəl ay müştəri, gəl görək. O qardaş, üstünü su elədin, öbə üstü. Tam adresində gəlmişsiniz. Gəlin, o sumada yeni köynələrimiz var. Gəlin, buyurun kesin, münasib qiymətlərə yeni mallarımız. Salam əşim, sizdə göy pencəyə olur. Əlbəttə, buyurun kesin, bax. Yaxşı bir satıcı olmağın ən əsas qaydası, müştəriyə qarşı nəzakətli davranmaqdır. Unutma ki, müştəri hər zaman haqlıdır. Salam əleyküm. Əleyküm, salam. Sizdə bu köynəkdən var? Hə, var, qardır. Rəşad, bax gör, orada köynəkdən var. Yerə gör. Bax, qardır, təmiz tuş mal da bu. Qardaş, burada axı Çin yazılıb. Hə, nə olsun, Çində Türk yoxdur. Neçə milyon Uyğur Türkü var, orada. Qardaş, burada soyunub geyim otaq haradadır? Çıxaq geyin də burada, yaddam yoxdur ki. Qardaş, bunun aşağı yeri var. Hə, var ya, yox ki, deyə şalvarlar. Bağ qardaşım, get kəhəri fırıran, bundan uzun tapsan, gəl üzümə tüpür. Deyə qardaşım, tapmışam. Onu deyəsin, deyə, gəl. Söv, deyə əyinlə, qoça kimi, göt, get buna. Qardaşım, belə bir darda axı. Əhdi, geyindik satılacaqda narahat olma. Doğrudan. Əhdi, daha da, görmürsən. Buna bax, yücə açılı bir. Qardaş, salam edəkim. Əleküm. Mayka var sizdə? Maykamız yoxdur qardaş, amma deyə gözəl-gözəl topiklərimiz var orada. Məzələniz nə olur? Aynə, məzələtim, sağ üçün deyə mən özüm də evdə bundan yiyəcəm. Salam edəkim qardaş. Əleküm. Sizdə şalvar var. Yotulmuşda gəzirik biz. Görmüsən əyində şalvarı? Qardaş, bunun XS-i olar bəlkə. Hə, yox, heç çəkən deyil bu. Maşallah, buna bax, elə bilə əlinə tikilib. Gəl bir dənə buna bax. Qutu kimidir. Bax, nədə qaldıraq? 15 ver götür. Qardaş, bunun 1 razmir böyüyü var. Nədir, əyin nə geyinləsən? 52 razmirdən böyük razmir var. Deyə qardaş, bu 30 mat, bu da 50 mat. Fərqi nədir ki bunların? Bu bahadı, bu da ucuzdur da. Mırtdaşsam elə. Nəm, dedim, məşə soğum keçər də. Keçdi. Qardaş, bu neçə şeydir? 50-dir, 60 etəliyərəm. Qardaş, yaxşıdır, prosto bunu biraz aşağı edəyərdiniz də götürüm. Yaxşıdır belə, göt. Qardaş, bunun göy rəngi var. Göy rəngi yoxdur, amma bir dəfə xulara sal çıxart, dəhşəzətə rəngi. Amma göy olmalıdır, söz verməm, ha? Qardaş, bunun balaca razmeri var. Olmalıdır, qardaşım. Bir dəqiqə görsün, skalada zəng vururum, uşaqlar gəlsin. Siz digər mallarımıza da baxa bilərsiniz. Müştərinizi razı və güləri şəkildə yola salın ki, bir də sizin mağazanıza yola düşsün. Qardaş, bunun alası olmadı mənə. Əminsən? Bax, almışsanızı xalam oğluna verəcəm bana. Buyur qardaş, sağlıqla. Gəldiniz, gördünüz, tanıdınız dükkanı. Problem yoxdur ki, bu da mənim vizitka. Başqa evdən alanda söylemişəm. Buyur qardaş, bu da vizitka. Bu dərzi nömrəsidir axı. Deyə, onsuz da bu şalvar bir həftəyə partlayacaq. Bu da dərzi nömrəsidir. Deyə, indi zəngləşərsiniz, özünüz həll eləyəsiniz problemi, mənim də. Şalvar da maşallah, qutu kimi də, əlində cırılsın. Çox sağ olun, qardaş. Sağ ol, qardaşım, sağ ol. Mənim ağzım faldır da. Gəl təzəsini verim. Buyurun qardaş, sağlıqla. Çox sağ olun, minnətdarım sizə. Dəyməz qardaşım, siz sağ olun. Buyurun, nə bax, lazım olsa, bu da mənə vizit qaldı. Çox sağ olun. Bu gün də bu qədər dostlar. Videonu bəyənməyi və kanala da abunə olmağı unutmayın. Hansı mövzuya toxunmamı istəyirsinizsə, şərh bölümündə qeyd edin. Sağ olun, salamat qalın.